Fərz edək ki, 3 bucaq verilib və B tərəfinin uzunluğu 12-yə bərabərdir. 12 vahid də deyə bilərsiniz. Fərz edək ki, bu tərəf isə C tərəfidir və 9-a bərabərdir. Biz isə verilmiş bu A tərəfinin uzunluğunu tapmaq istəyirik. Gəlin görək, A tərəfinin uzunluğu nəyə bərabərdir? Bunun üçün biz bu bucağın da ölçüsünü bilməliyik. Çünki burada mavi və yaşıl tərəfi bir-birinə yaxınlaşdırdıqda A tərəfi kiçik olacaq. B və C tərəflərinin arasındakı məsafə böyük olduqda A tərəfi də böyük olacaq. Deməli, bu bucağın ölçüsünü də tapmalıyıq. Fərz edək ki, bu bucağın ölçüsünü bilirik. Bu bucağı teta ilə işarə edək və teta bərabərdir 87 dərəcədir. Bu halda A-nı necə tapa bilərik? Videonu dayandırın və özünüz tapmağa çalışın. Belə ki, iki tərəf və onlar arasında qalan bucağı bildikdə, üçüncü tərəfi tapmaq üçün kosinuslar teoremindən istifadə edəcək. Kosinuslar teoreminə görə A kvadratı bərabərdir, B kvadratı üstəgəl C kvadratı. Əgər üç bucağımız düz bucaqlı üç bucaq olsaydı, əgər bura 90 dərəcə olsaydı, onda A hipotenuz olacaqdı və onda Pifaqor teoremini almış olardıq. Kosinuslar teoremi Pifaqor teoremi ilə biraz oxşardır. Lakin fərq odur ki, biz ixtiyari bucaq üçün bu qaydanı tətbiq edə bilərik. Kosinuslar teoreminə görə alırıq ki, A kvadratı bərabərdir B kvadratı üstəgəl C kvadratı, çıx 2 vur BC vur kosinus teta. Bu teta isə bizim tapmaq istədiyimiz tərəf qarşısındakı bucaqdır. Deməli, A-nı tapmaq üçün tetadan istifadə edə bilərik. Burada bizə başqa bir bucaq verilsəydi, onda o bucaqdan istifadə etməyəcəkdik. Bizə tapmaq istədiyimiz tərəf qarşısındakı bucaq lazımdır. Burada BC və tetanın nəyə bərabər olduğunu bilirik. Gəlin A-nı tapaq. A kvadratı bərabərdir B kvadratı, yəni 144 üstəgəl C kvadratı, yəni 81. Çıx 2 vur BC. BC-ni hesablayaq. Çıx 2 vur 12 vur 9 vur kosinus 87 dərəcə olacaq. Gəlin görək, bu nəyə bərabərdir? 225 çıx 12 vur 9 108-ə bərabərdir. 108 vur 2 də 216-ya bərabərdir. Çıx 216 vur kosinus 87 dərəcə. İndi isə gəlin bunu hesablamaq üçün kalkulyatordan istifadə edək. Qeyd edim ki, bu A kvadratıdır. Əvvəlcə gəlin A-nın nəyə bərabər olduğunu qeyd edək. A kök altında bu ifadəyə bərabər olacaq. A bərabərdir kök altında bu ifadə. Gəlin bu ifadəni buraya köçürək. İndi isə gəlin kalkulyatordan istifadə edərək A-nı hesablayaq. Burada kök altı işarəsini bir az da uzadaq. Budur, kalkulyatora baxaq. Gəlin burada dərəcə funksiyasını da seçək. Çünki burada dərəcə ilə verilmiş trigonometrik funksiyanı hesablamalıyıq. Gəlin baxaq. Burada 225 vur 216 vur kosinus 87 dərəcə yazırıq. Cavab nəyə bərabər olacaq? 14 tam %61 və ya 14 tam 1618-ə. Əgər yuvarlaqlaşdırsaq, onda deyə bilərik ki, cavab təxminən 14 tam 10.6-dır. Beləliklə, tapdıq ki, A-nın uzunluğu 14 tam 10.6-dır.